Ayətullah Behçət eşitmisiniz ki? Behçət. 50 il hər həftə bir gün, özü cümə günü, axşamlar İmam Hüseynə rozə məclisi qururmuş. Əvvəli evində qurdu, gördü evdə cəmaat çoxaldı, daha məscidə gedərmiş. 50 il hər həftə İmam Hüseyn rozə məclisi qururmuş. Özü də xəstə ola-ola gedərmiş də. Elə vaxtlar o xəstəyin lap çətin vəziyyətdə oğlunu göndərərmiş. Naib mənim əvəzimə deyərdi, sən də mənim əvəzimə məsələn iştirak eləyərsən. Həm öz əvəzimə, həm mənim əvəzimə iştirak elə. Niyabətən. Allahın atam da gələ bilmədi. Və ömrünün ən axır gündə də ki, can çətin günlərdə xəstələnmişdi, bir neçə gün qalmışdı. Cümə günü gəldi, yenə oturdu. 2 gün sonra Ayətullah Behçət dünyasını dəyişdi. Özü deyirdi ki, İmam Hüseynə tökülən göz yaşı gecə namazından üstündür. Da bu Arif deyirdi, mən demirəm sizə. Yəni bir var gecə namazı qılmayan insanı, gecə namazını qılırdı da Ayətullah Behçət. Deyirdi, ona tökülən göz yaşı o gecədən üstündür, ya gecə namazından üstündür, biləsiniz. Nə var o göz yaşında mən bilmirəm, amma bunu bir Arif-i billah deyir. Nəsədirsə o insanda bir təlatüm yaradır da, vücudu dəyişir. 10 gün idi özünüzü hiss edirsiniz, adam dəyişiklik həqiqətən. Ona görə göz yaşlarınızın qədrini bilin.